İdeya İctimai Birliyinin təşəbbüsüyle Respublikanın hər bölgəsində olduğu kimi Göygöl rayonunda da 20 miqyaslı ekoloji aksiya həyata keçirilir. 90-cı illərdə xeyli ziyan görmüş yerli meşə zolaqlarının tam bərpası məqsədilə son kampaniya çərçivəsində artıq meşələrdə 60 mindən çox ağac əkilib. Hazırda isə ekoloji aksiya Göygöl şəhəri və rayonun yaşayış məntəqələrində davam etdirilir. Rayonun müəssisə və təşkilatları kütləvi surətdə bu kampaniyaya qoşularaq küçə və meydanlarda minlərlə ağac əkiblər. Bunlar əsasən həmişə yaşıl və iynə yarpaqlı ağaclardır. Həmçinin Göygölün Şəhidlər Xiyabanının qarşısında nadir eldə aşamları da əkilib. İdeya İctimai Birliyinin təşəbbüsü ilə Respublikamızın hər yerində olduğu kimi Göygöl rayonunda da hər nəfərə bir ağac əkək kampaniyası uğurla həyata keçirilir. Rayon üzrə 67 min ədəd ağaç və gül kolları əkilməyi nəzərdə tutulmuşdur. Bunlardan 61 mini meşə zolağında, 6 mini isə rayon ərazisində, yaşayış məntəqələri ərazisində əkilməlisi nəzərdə tutulmuşdur. Kütləvi ekoloji aksiya hər həftə istirahat günləri davam etdiriləcək. Səbiyyə Əliyeva, İlham Məmmədzadə, Nazir Quliyev, Səs TV, Göygöl.